Yaranmış vəziyyətdə idxal qiymətləri və emal xərcləri nəzərə alınmaqla qiymətlərin yuxarı hədləri müəyyənləşdirilib. 50 kiloqramlıq bir kisə onun Bakı şəhərində ən yüksək qiymət həddi 40.70 manat. Nəticədə onun yeni qiymətinə uyğun olaraq 500 qramlıq ənənəvi çörəyin pərakəndə satış qiyməti 55 qəpik, 600 qramlıq çörəyin pərakəndə satış qiyməti 65 qəpik, 650 qramlıq çörəyin pərakəndə satış qiyməti 70 qəpik təşkil edəcək deyə məlumatda qeyd olunub. Əsas ərzaqlıq buğda istehsalçısı olan ölkələrdə yaranmış siyasi və hərbi münaqişələr səbəbilə dünya bazarlarında ciddi qiymət və tədarük riskləri, habelə həmin məhsulların qlobal ticarətində məhdudiyyətlər müşahidə olunur. Münaqişələrin yaratdığı qeyri-müəyyənliklər, ərzaqlıq buğdanın logistik xərclərinin kəskin şəkildə yüksəlməsi, ixracın məhdudluğu və digər istehsalçı ölkələrin tətbiq etdiyi ixrac qadağaları dünya bazarında təklifin azalmasına və qiymətlərin yüksəlməsinə gətirib.